Bravo. Demek o ya da şu gün sonunda garip yere. Ama açıklar olsun ki bunu da biz bir neçe turdu ki tekrarlı ötürüldü. Ferdi səhvlerden kollar bağırıq. Bugün de 16'sını çektik. Deyirdim ki, bugün de gənc komandası layık oldu, qələbə qazandı. Yani şimdi komandanın oyundan heç razı kalmadı. Ama o momentler var ki, imkanlar var ki, o toplar qatıya girsəydi. Adam o kadar da əsəbləşməzdi, amma fərdi səhvdən o üçüncü zərbəsindən sonra elə səhvlər bıraxdıq və qapımızda qol gördük. Kəpəz komandasını təbrik edirəm.
Qarşıda bizim axıncı oyunumuz var, bilirsiniz ki, Interlə oyunumuz var. Çalışan yerində Interlə kimi bizim o zədəli futbolçularımızla sağlıda bilək ki, heç olmasa 11 nəfər meydana çıxa bilsin. Hər vaxt futbol sözü. Yusuf Elmur Cəfərov oynayacaq bağlı. Oyunu nəyə bağlı? Zədəsi var, yenə gücünə çıxır, yoxsa? Yox, bizim nəzərdə. İkinci dövrənin sonları özünü qoruyur. Bizim nəzərdə. Futbolçu palaq yaxşı oynayır. Futbolçu o vaxt yaxşı oynayır ki, futbolçunun arxasında 4-5 dənə futbolçu olur ki. Yəni ki, onun gözü həmin o yerlərdə olur ki. Rəqabət. Bu dəqiqə bilirsiniz ki, bizdə rəqabət yoxdur. Deyim sizə ki, məsələn, Elnurun oyunu xoşuma gəlir, yox, qəti sürətdə xoşuma gəlmir. Nəinki Elnurun, çox futbolcu var ki, heç bir xoşuma heç gəlmir. Amma məcburiyyət cəhətdən, səhvlər eləyə-eləyə də həmən futbolçular olur. Məcburiyyət cəhətdən. Amma sizə deyim ki, yəni ki, bu axır oyunlarının heç birində heç var xoşuma gəlmir. Elnur da, başqaları da var ki, indi ad çəkməyəm, amma siz Elnuru sırf dedinizsə, mən ona uzun deyirəm ki, arxasında oyuncu yoxdur deyə. Yəni ki, o hiss eləsək ki... Təhlükə sizə var. Təhlükə yoxdur, yəni hiss eləsək ki, rəqabət var, onda Elnur yaxşı oynayar. Niyə çempionat başlayanda Elnur yaxşı oynuyordu? Ona görə ki, bilirsiniz ki, sentyabr ayında bizə icazə verilməli idi ki, bizim o yeni komandaya götürdüyümüz futbolçular oynasın. Amma əfsuslar olsun ki, o olmadı. Ona görə də rəqabəti hiss edirdi deyə. Birinci o 3 oyunda Elnurun oyunu həqiqətən də baxımlı idi ki, milli komandaya da dəvət aldı, əsas milli komandaya da. Amma indi rəqabət yoxdur, elə çox futbolçular da məsələn. Rəqabət yoxdur deyə rahatdır. Pis yaxşı olur. Məsələn, səhv oynayan edən futbolçu, məsələn, komanda ucuzur, səhv edir. Fərdi səhvindən biz oyunu ucuzuruq, amma məcburiyyətdən həmin oyun üçün yenə qoyur. Yəni, keçən oyunda da fərdi səhv oldu, ondan qabaqki oyunda da fərdi səhvlər olur. Amma məcburiyyət qarşısında həmin oyunçular yenə oynayırlar. Bugünkü gündə də onun kimi. Gələn oyunda bunları yenə oynayacaq. Ona görə ki, imkan yoxdur. Amma qışdan sonra inşallah, qadağa götürüləndən sonra, indi klub rəhbərlə danışacaqdır. İnşallah, komandanın yaxşı tərəfini toplasaq, onda önce bu futbolçular oynayacaq. Hələm ola bilər, o da oynayacaq, yoxsa komandalar oynamayacaq. O var, həm sual altında. Bu qədər.